Usta salamlayıram sizleri. Bugün inşallah pişireceğimiz deməli İsfahan halvası, Suvan halvası deyirlər bizlərdə. Suvan halvası olacaq. Deməli onu nənəşkamla bugün nə pişirəcəyik inşallah. Nənəşka, bu İsfahan halvası necə düzəlir? Yəni necə hazırlanır? İsfahan halvasını düzəlmək üçün bizə poxta lazımdır. Demək 5 kilo un pişirmək üçün 2 kilo poxta lazımdır. Onu təmizləyirik, 2 gün isladırıq. 2 gündən sonra tökürük torbaya. Cücərdi, sonra belənciyinə petuslara tökürük, sinirləri tökürük. Səməni kimi göyərdirik. Səməni kimi göyərdirik. Ona lazımdır. Hə, bunu hazırlayandan sonra biz bunu keçirik, doğrayırıq. Ət maşından keçirdik, suyunu çıxardırıq. Suyunu çıxardıb sonra unla yoğururuq. Yoğururuq. Demək biz 2 kilo buğdanın suyuna 2 litrdə su qatırıq. 2 kilo buğdanın suyuna 2 litrdə su qatılır. O da deməli çəkiləndən sonra hazırlanır. Haradasa 5 kilo un istifadə. Yəni ona vurulan ədvələri ad bacam olmasa deyir. Ona vurulan ədvələr rasiyənə, cirə, sarı kök, pul biber, badyan, mıxək, zəncəfil, bu da darçın. Bir də yağ. Şit yağı və doşab. Doşab da ağ tut doşabıdır. Yəni tutdan hazırlanır. Bu da sırf deməli hazırlanmalıdır. Təmiz mis tavadan hazırlanmalıdır. Gördüyümüz kimi də bu mis tavamız. Bu da 1940-cı ilə gedir. Yəni nənəmlə yaşdı. Doğrayırıq. Bu səməni neçə günə bu vəziyyətdə olur? 10 gün. Deməli düzərdiləndən sonra parçanın arasında 10 gündən sonra bu hündürlükdə olur. Bu hündürlükdə belənciyinə şey olur. Böyle bu İsfahan halvasını ocağda pişirecek. Deməli 2 litr buğdadan nə qədər su çıxır? 1 litr buğdadan çıxır, 2 litrdə onun su qatırıq. Deməli 2 kilo buğdadan 1 litr su çıxır, 2 litrdə adı qaynanmamış su qatırıq. Sonra onu sıxıb suyundan xəmir yoxdur. Sıxıb suyunu çıxartacaq. Biraz əlim deyilsin ki, biraz daha... Bir
bir açan soruna. Bir de bu sırada. Ben gelin kendim yoruluyorum. Döküp hamur yoğururuz. Xəmiri də elə yoğurmaq lazımdır ki, bunun nə olsun da belə. Bəlkə xəmir yox. Biraz boş xəmir olmalıdır, hə? Boş xəmir olmalıdır, özü də unlu şey olmaz. Bəlkə. Tam şirniyyat xəmiri kimi olmamalıdır. Yox, yox. Hemen yoğurduğumuz xəmiri ötürük xəmiri. Burada deməli bu tavada 10 kilo eləmək olur. Biz 5 kilonun halvasını elə biləliydik ki, biraz rahat olsun, tez olsun. Yəni bu halvanın da pişmə vaxtı 4-5-6 saat çəkir. Mən cirə əlavə eləyirik üstünə, azca. Bir də sarı kök. Hə, belə qazmaq idi. Təkəyəm, oldu köküm gəl. Ucaya bir saat doğu pişir. Xırda xırda yoxlamaq olar. Bu vaxtında buna yağ zat qatmaq olmaz. Bu indi yavaş-yavaş qurdalanıb, özü susalı, nə lazım, bənzə lazımdır, eləmçilə olur. Deməli, yağ qatılmır buna qətiyyən. Hal-hazırda ilk bir saat müddətində yağ qatılmır. Özü elə bilgilən ki, susalır. Sonra bir saatdən sonra yavaş-yavaş yağ qatılmağa başlayır. Van potda olmalıdır. Bir daha bak, fikir verin. Bak, palçıq kimi heç bir şey vurulmayıb da. Tam bak, böyle bak, palçıq kimi olur bu şey. Düz 2 saat burada yağ vurmadan qovrulur, fırlanır. İndi isə ucaya başlayacaq yağ vurmağa. Yağ vuranda da bir 1 saat müddətində gedir. Bu vəziyyətində də 1 kilogram yağı hissə-hissə atılır. Ha, bu vəziyyətdə belə atılır, yox. Ərədiycən, ərədi çevrilir üstünə, o, bu vəziyyətdə. Yalnız tökürüyük. Baba da mıxeydir. Çox tökmək olmaz, siz o acıdadır. Mənim zirəyinə raziyyənə ödü də, ha? Hı.
çilet. Deməli 5 kiloya 5 kilo xəmirinə 3 qaşıq gedir xorək qaşığı ilə bundan 3 qaşıq gedir cirə, 1 pirçim gedir. Bu nə oldu? Badyan. Badyan mıxeybəsinə qədər qatılır. Bir xorək qaşığı. Bir xorək qaşığı da mıxeyə qatılır. Darçın deməli yarım xorək qaşığı darçın qatılır. Yarım çay qaşığı. Zəncəfir. Bundan vurmuşuq. İstəyirsən də bu pul bibərdir bu. Tez. Pul bibərdir. Deməli yarım xorək qaşığı pul bibər. Sarkökü də ki bəyaqları vurmuşuq. Bundan səpəcək ki ət və hər yanına kəsib doğrayırıq. Hemen bu əzdiyimiz ədvədə hər dəfəsinə belə xırda-xırda səpirik ki, ədvə bunun hər yerində olsun, hər yeri işləsin. Xırda-xırda nöşt edilir belə? Onun üçün ki, belə tökmüş, şirə tökmək olmazsa, qarışdırmağa asan da olsun deyə. Bir də mütləq bu səməni alvasına qoz vurulur. Mən qozu da ki, sındırırıq, babadan içində bölürük. Dörd yerə təqribi, o belə. Pütövlüyü de içinə qatılır. Bu onu pişir, git baxayım. Ay, yok, mən götürürüm, git. Pişməyə, düzəlməyə. Qoz əlavə edirik. Doşa da əlavə edirik. İndi bükürük. Bu fasonda bükürük, yığırıq. Sen bir de tuz tut bura. Vallahi de bir de tök, biraz da tök. Atağın başına dolandır. Atağın başına dolandır. Ay, bağladınız, bağladınız. Yer büzme, yer büzme. Tavasız da ki alınmır da bir tava olmalı. Götür, götür. Sevinç git. Abunə olmağı, like eləməyi unutmayın. Super, evdə bunların hamısını eləyin. Yer büzməlim, yer büzməlim. Yer büzməlim. Fikir versiniz necə bəkdir? Bu tam bu cürdə olmalıdır.
Yer büzme, yer büzme. Ben de samovar çayı. Samovar çayı. Səməni halvası, İsfahan halvası. Bəh, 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 bəh. Yer üzmə, yer üzmə. Yer üzmə elə. Özün eləmiş, onun üçün daxtırdı. Yələ daxtırdı. Neçə ildə pişirirsən su alındasını? 40 ildə mən bu su alındasını pişirdilər. Hamının xoşuna gəlir. Onu pişirəndə nə belər, nə gecələr. Hamı yığılır tavanın qırağına. Hamının payını ayrı pay, ayrıca verirlər. Aparıb yerlər. Çox sağ olun, gəldin, əziyyət çəkdin. Siz də sağ olun, baxdınız. Like eləməyi, abunə olmağı unutmayın. Çox sağ olun. Çox sağ olun. Sağ olun.